Ha, gəlmiş o qardaşlar. Bax, sınıq da yox. Sınıq da yox. Ha. Balıqçıları salamlayırıq, ovçuları, balıqçıları. Yoxçuları. Hə, bu sezon birinci dəfədir gəlir bura sınığı yoxlamağa. Görək indi Allah özü kömək olsun. Deyirlər balıq tərpənib. Ha. Yaxşı olar Allahın köməkliyi. Bura çıxsın, nə olar axı? Görək nə olur. Çayıma söz ola bilməz. Çayıma söz ola bilməz. Şah xanım. İnşallah Allah yetirər. Salam dostlar. Yenə balıq diyox, gəlmişük sınıq körpüyə. Baxça deyilən yerdir, baxçaya keçmişəm. Gömüş yatanda balıq nəsə olmadı. Gəlmişəm baxçaya, buradan da indi atıram da, indi görən nə olur. İnşallah nə olacaqsa çalışacağım, çəkib sizə göstərəcəm. Çoxdandır gəlmirdim barilərə, sınıq körpüyə. Dedim, gedim, yoxlayayım. Həmişə bu vaxtlar burada yaxşı balıq olur. İnşallah Allah balıq yetirər. Duplet gəlib, cüt. Cüt gəlib, cüt. Cüt gəlib. Bunlar balacadır. Çox balacadır. Balacadır, balaca. Başlayaq gedib yaşasınlar. Gedin yaşayın, ay bala. Demək dostlar, Seymurdan gəlmişəm, Seymurun maşını ilə. Əl Nazimdir, Seymurdur, mənəm. Hərəmiz bir tərəfə gedmişük ki, görək harada yaxşı deyir. Seymur aşağı düşüb ölümə tərəf. Əl Nazim yuxarıdadır, gömüşdə, gömüş yatanda. Fermanın tuşunda. Mən də gəlmişəm baxçıya. İndi onlardan xəbərim yoxdur. Seymura zəng eləyirəm, telefona zəng çatdım. Yəqin ki, uzun aralıdadır. Dalğa götürmür telefonum. Ən nazım da ki, hələ tutmayıb.
Atırıq da. İnşallah elə bilər ki, olacaq balıq. Hərəkət. Yaxşı tuturam. Çıxartdım, bax, bir dənə də beləncə bir çəkib çıxartmışam. Qəşən çəkidir. Spinliklə, qarğı ilə, qardaşlar. Bax, belə yekə-yekə çəkilər də. Allah bərəkət versin. Ətəm ovu da çağırdım, gəldi keçdi bizi. Bunu da atdım setkiya. Həvə de, kefti, kef. Yəkədə vurdu cilək, öldü cilək. Şimdi aşık gelir. Sədri. Oha. Çıxdı.
Gəl, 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 gəl. Oy! Gel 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 Gəlmək istəmir, hə? Ha? Gəlmək istəmirsən, hə? Hə? Bərəkət. Bərəkət. Gələ. Gələ. Uf. Onu yiyərəm sən. Hə, dostlar. Yekunlaşdıq. Artıq gedirəm. Pis balıq tutmadıq. Yaxşıdır. Yoxlamağa gəlmişdik. Görən yetər deyir. Yaxşıdır. Siftə yuxarılarda atdıq dəymədir. Gəzə-gəzə gəldim, yerini tapdım. Çıxım, gedim Seymur gilin yanına gözləyirlər məyə, görüm onlar nə tutub. Balıqlarımı da görsədim, əsas məsələ balıqlardır. Balıqlar, pis balıqlar dör. Yəkə-yəkə çəkilərdi, bax. Kilo yarım, kiloluq, 2 kiloluq. Ya Allah. Allah bərəkət versin. Yaxşı sazanlardır. Maşallah, maşallah. Seymur nəfər deyir? Kişimiş kimidir? Ey Allah. Seymur, tutduğun balıqları da gətir. Ha, bu da dostlar, Seymurun tutduğu balıqlardır. Maşallah, maşallah. Yeməli var da, nə yaxşıdır. Bir şey var ki, zar. Te çəki gəl, leylə. Çəkidir, hə, maşallah. Bərəkət, bərəkət. Kilo, kilo, yarım. Yarım kilo. Yeməli var, yeməli var. Hamıya, balıqçılara, dostlarımıza hamısını salamlayırıq. Sizdən də baxıb like verməkdir. Kanala abunə olun. Xəbərdar eləyək sizi, ilin 12 ayın. Ya Allah! Əli də gəlsin, gedən. Hə? Nədir o? Hə, dostlar, hələlik. Gələn çəkilişlərə dək. İnşallah gözəl çəkilişlərimiz olacaq. Kanala abunə olmaq, like vermək yaddan çıxmasın.